Fizikte bizden istiyor common nouns, yani ümumi isimler. Avtomatik böyük hərfləri attım. Ne kaldı? A ve B bende. Baxırıq demeli burada hansısa başka bir nitq səsi verilib isimden əlavə. O da elə old sözüdür. Nedir old? Yaşlı sifət deməkdir. Sifətli nitq səsinə görə cavabımız qaldı. B bende, city şəhər, river çay, boy oğlan, mountain'da dağ deməkdir. İkide de neyirik? Common nouns istəyir. Böyük hərfləri attıq, getdi. Deməli, qaldıq C, Y arasında. Low nitqi səsinə görə sifətli aşağı deməkdir. Deməli, doğru cavabımız C. Krallıq, kingdom, news, xəbər, train, qatar, democracy, demokratiya. Test 3-də refer və differ sözündən hansı şəkilçi isim düzəldir? Əlbəttə ki, ens şəkilçisi. Test 4-də nə istəyir? Düzəltmə isimləri istəyir. Dediyimiz kimi doktor sözü sadədir. Daha sonra cavabımız qalacaq B bəndi. Gəlin o birisilərə də baxaq, niyə olmur. Deməli C-də nothing törəmə əvəzlikdir. Yəni əvəzlik axtarmırıq, biz isim axtarırıq. D-də refer faildir, istinad etmək. Y bəndində everything törəmə əvəzlikdir. Cavabımız B bəndi. Test 5-də yenə bizdən düzəltmə isimləri istəyir. Baxaq, artistik bədii deməkdir. Nitq səsinə görə sifətdir, ona görə getdi. Cavabımız B bəndi qalacaq. Yəni o birisilərə baxaq. Postman mürəkkəb sözdür. Post bir söz, mən də bir sözdür. Daha sonra something törəmə əvəzlikdir. Və o birisi sözlər də bookcase, seaman, bunlar eggplant, bunlar da mürəkkəb isimlərdir. Amma biz nə axtarırıq? Düzəltmə. Və Y bəndində classroom nədir? Mürəkkəbdir. Ona görə cavabımız qaldı. B bəndi. Test 6-da nə istəyir? İsimlər cərgəsini. Live yaşamaq deməkdir. A bəndi getdi. Meet görüşmək deməkdir. Yəni faildir nitq səsinə görə. Bu da getdi. Cavabımız C bəndi qalır. Low dedik ki, aşağı sad, qəmgin sifətdir. Nice, gözəl, qəşəng. Bu da sifətdir. Cavabımız C bəndi. Test 7-də yenə düzəltmə isimləri. Deməli, finger, butter, father, member. Bu sırada gördüyümüz sözlər nə qədər R-lə bitsə də hamısı sadə isimlərdir. Yəni, bunlar sadəcə kökdən ibarətdirlər. Bunları biz mürəkkəb kimi götürmürük. B bəndində de browser, number, mother, manner. Bunların da hamısı eyniyle sadə sözlərdir. Aha, C bəndində isə darker, older, farther və lower sözləri sifətin müqayisə dərəcəsindədirlər. Dark qaranlıqdır, darker daha qaranlıq. Ona görə C bəndi də getdi. Cavabımız qalacaq D bəndi. Aha, burada baxırıq. Cheaper'dı, further'dı. Bunlar sifətin müqayisə dərəcəsindədir. Ona görə cavabımız qalacaq D bəndi. Lawyer, hüquqşünas. Painter, rəssam. Writer, yazıçı. Learner isə öyrənci. Test 8-də bizdən istəyir isim düzəldən şəkilçilər. Əlbəttə ki, cavab C bəndi. Sırf əzbər testi. Daha sonra test 9-da düzəltmə isimləri istəyir bizdən. Baxırıq, center sözü sadədir. Freeze donmaqdır, faildir. C bəndində cavabımız elə C bəndi olacaq. Burada mürəkkəb isimdir D bəndində. Y bəndinə baxaq. Y-də isə baxırıq, airport mürəkkəb isimdir. Ona görə getdi. Qaldı cavabımız nə? C bəndi. Və test 10. Test 10-da deyir ki, home sözündən hansı sözlər mürəkkəb isim yaradır? Baxaq. Homework ev tapşırığıdır və home country doğma vətən. Bu wife, keeper, hold sözləri ilə birləşən söz isə house-dur. Housewife, household, housekeeper. Bunları əzbərləmək lazımdır. Cavabımız 1-3, cavab C bəndi.